31 Dekabr, Grand Neon'da mühteşem vinil programı. Musiqili, eğlenceli, ulduzlu bir gecə. Aziz rəislər və onun çoxlu-çoxlu qonaqları, sizə qurban olun. Hədi dəqiqiyyəm da. Əziz şəhərimizin gözəl xanımları və onların çoxlu-çoxlu rəqibələri. Sizi dekabrın 31-i Bakı Əyləncə Mərkəzinin Lido zalında yeni il yemişməyə dəvət edirik. Möhtəşəm bir şov proqramla sizləri göstərik. Gəlin! Yeni il Flamingo Palazzo'da möhtəşəm və çox fərqli olacaq. Türk, İran, Azərbaycan musiqiləri ilə rəngarəng bir gecə. Əziz Bakılılar və Bakımızın qonaqları, əgər siz də yeni il gecəsini unudulmaz qeyd etmək istəyirsinizsə, o zaman sizləri 31 dekabr saat 20:00-da Rich Palace-a dəvət edirik. Sizi Monte Carlo restoranında möhtəşəm yeni il gecəsinə dəvət edirik.